Keçən il başına gələn hadisəni xatırlayırsan, qonşunun evindən su sızdığı üçün nə qədər xərca düşmüşdü? Qonşu ilə də münasibətin korlanmışdı. Amma sığortan olsaydı, bir qəpik də xərcin çıxmadan evini təmin etdirərdin. Qonşu ilə də dost qalardın. Gözlənilməz hadisələr hər an baş verir. Onlardan ən az zərərlə çıxmaq üçün sığortalan. Həyat sığorta ilə rahat.